Beyləqan rayonu çox igidlərini itirdi. 44 günlük vətən müharibəsində, Qarabağ döyüşlərində, Qarabağın azadlığı uğrunda. Bugün bura gəlməyimizin bir məqsədi var. Şəhidimiz, idmançı, Bahar qəsəbəsinin fəxri Elyar Mirzəyevin bugün doğum günüdür. Elyar qardaşım, cənnətdəki doğum günü mübarək olsun. Bugün bizim üçün həm ağır gündür. Bizə yazsın Allah. Çünki bugün biz Azərbaycanın azadlığı uğrunda, torpaqlarımızın azadlığı uğrunda öz ürək parçamızı, öz yeganə evladımızı şəhid vermişik. Biz bununla fəxr edirik. Həm də bugün oğlumuzun, ailəmizin 37 il bundan qabaqki sevinçli günlərini yad edəyərik, edəyərik. Bugün onun doğum günü qeyd edirik. Cənnətdəki ilk doğum günü. Bugün mən sizə xoş gəldin deyə bilmirəm. Çünki bugünkü bizim tədbirin format tamam başqa sözü. Bugün şəhidimizin doğum gününü anırıq, yad edirik. Acının tərifi yoxdur. Onu bir yaşayan bilir, daşıyan, biz də daşıyan bilir. İlahidən arzu edək ki, Azərbaycan xalqı ilə belə belə güclü müsibətlər yaşamasın. Biz yaşayıb görmürük. Biz bu həyatı yaşayırıq. Biz bu həyatın canlı ölüləriyik. Yəni şəhid ailələri. Şəhid ölüləri. Həyatda elə şeylər var ki, onu açıb ağartmaq olmur. Bugün biz doğmalarımız, yaxınlarımız, qohum əqrəbamız üzülməsin deyə gülürük. Bu saxta gülüşlərdir bizim üçün. Amma o saxta gülüşlərin içində mən yenə deyirəm, böyük bir rəşadət var, böyük bir fəxr var, böyük bir uca bir zirvə var. O uca zirvənin başında bizim şəhidlərimiz durur, bizim qazilərimiz durur, bizim hərbçilərimiz durur. Belə sözlər çoxdur. Bu şəhidlər haqqında nə qədər deyilsə, tarixlər, əsrlər, nə bilim, minillərlə deyilsə də bunlar haqqında azdır. Bunların hər birisi, hər bir şəhidimiz, hər bir qazimiz, hər bir hərbiçimiz Azərbaycan xalqının milli qəhrəmanları, qürur yerləri, bizim ant yerlərimiz. Allah bu, nə deyirəm, bu müsibətinlə belə heç kimi göstərməz. Sizin də gələn ayaqlarınız, qədəmləriniz uğurlu olsun. Mübarək olsun deyəm. Yenə deyirəm, biz təbrikə gəlməmişik. Hanım mərasimdə yaşamışıq. Bütün əziyyət çəkənlər haqqınızı halal edin. Əziyyət çəkib gəlmişsiniz, bilirəm. Bizim qədər siz də əziyyət çəkirsiniz. Allah köməklər olsun, gələnlər. Allah hamınızın köməyiniz olsun. Çox sağ olun. Minnətdaram əziyyətinizə görə. Kimin nə sözü varsa, yaxşı yerdir. Hamımızın axır məkanımız buradır. Amma biz bunlardan aşağıda dayanmışıq. Bunlar bizim baş tacımızdır. Bugün kimin ürək nə sözü varsa burada deyə bilər. Orada hamı söz deyə bilər. Amma bugün burada qürur yeridir. Ant yerimiz. Yenə deyirəm, sinif yoldaşları var burada. Hərbçi yoldaşları var burada. Müəyyən yoldaşları var. Elnur müəllim, siz də əziyyət çəkmisiniz. Haqqınızı halal edin. Razı qardaş. Hamı, Ramilə xanım komandası ilə bir yerdə. Çox əziyyətlər çəkiblər. Yəni bu şəhidimizin tanınması üçün. Siz də gəlin, bir ürək sözlərimizi deyin. Mən yenə deyirəm, ən yaxşı söz deyilən yer buradır. Cəsas xəbər portalarından Bakıdan bura məhz şəhidimiz Mirzəyev Elyar Cəlal oğlunun ad gününə, doğum gününə gəlmişik. Əxlərinizə qurban olun. Allah köməyiniz olsun. Gələn çox çətindir. Olsun. Şəhid anasının, şəhid atasının qarşısında danışmaq həqiqətən çox çətindir. Çünki o ananın o fəryadı, atanın susqun göz yaşlarını görmək və bunların qarşısında söz demək həqiqətən çətindir. Mən anamıza ilk öncə səbir diləyirəm. Elyar bir qəhrəmandır. Sən bir qəhrəmanın anasısan. Atamız da fəxr eləsin.
fəxr eləsin, bütün Azərbaycanımız fəxr eləsin Elyar kimi oğullarla. Mən bütün şəhid atalarının, şəhid analarının qarşısında baş əyirəm. Və məkanları cənnət olsun. Onsuz da onlar yan, hamısı cənnətdədirlər. Başınız sağ olsun. Sizin üçün nə qədər ağır olsa da, bizim üçün də bir o qədər ağırdır. Çünki Elyarla uzun müddətli yerdə xidmətimiz, döyüşə yollanmağımız, onun keçdiyi döyüş yolunu görməyimiz, göstərdiyi şücaəti, rəşadəti görməyimiz və sonda namərd düşmənin gülləsinə düş gəlməyi və onun şəhid olmağı, yəni birinci o istənilməz bir anı görməyimiz bizə qismət oldu. Allah Taaladan sizə səbir diləyirəm. Biz bugünkü gün, bu xalq, bu millət 30 illik ləkəni şəhidlərin hesabına götürdük. Yəni onların qanı bahasına. Qanı ilə silindi. Qanı ilə silindi o ləkə. Allah Taala Elyar qardaşımıza rəhmət eləsin. Uca bir zirvədədir. Yeri Allah Taala dərgahında uca bir zirvədədir. Allah Taaladan onun ruhuna rəhmət sizə səbir diləyirəm. Ruhun şad olsun. Siz də sağ olun. Vətən sağ olsun. Gəl bura. Allah ruhunu şad eləsin. Zəhmət edənlərə, müşahidlərimiz Allah rəhmət eləsin. Ruhu şad olsun. Şərəfli ölümdür, şərəfli. Allah. Yerləri cənnətdir inşallah. Yaxşı ki, belə bir oğullarımız var bizim. Allah. Torpaqlarımızı azad edən oğullarımız var bizim. Vətən uğrunda şəhid oldular. Ona görə də indi asudə yaşayırıq. Rahat yaşayırıq hər birimiz. Can qoydular, canlarını qurban verdilər. Azərbaycan yolunda, vətən yolunda, torpaq yolunda. Allah atasına, anasına can sağlığı versin. Evlatlarına can sağlığı versin. Ruhu şad olsun. Nə desək azdır bunlar üçün, valla. Nə desək. Səhərə kimi danışsaq da azdır bunlar üçün, valla. Elyar, nə qədər ki yaşayırıq həyatda, söz verirəm. Sənin arzularını həyata keçirəcəm, Elyar, söz verirəm. İnşallah, inşallah, inşallah. İnşallah, Allah rəhmət eləsin, Allah ruhlarını şad eləsin. Balalarına Allah can sağlığı versin, evlatlarına, atasına, anasına can sağlığı versin, qohumuna, əqrəbəsinə. Allah sizin balalarınızı xoşbəxt eləsin. Allah sizləri saxlasın, Allah sizləri qorusun. Dayıdan arzu edir ki, ürəyinizdə nə qədər arzularınız varsa, balalarınızla bağlı, xoş məramı, hamısı həyata keçsin. Amin. Biz gələk sizlərə göz aydınlığı veririk, xeyir dağı veririk. Və yaxud dahi deyirdin, əsr dahilər bunlardır. Mən o dahi sözünü elə belə demirəm. Hər hansı bir tarix yazan insanlar dahilərdir. Dahi sözünün mənası, böyük mənası var. Bunu araşdıranda, arayanda, axtaranda. Elədir ki, var. Daha böyük. Daha böyük, bəli. Çünki bunlar öz qanları ilə, canları ilə tarix yazır. Bunlar seçilmişlərdir. Seçilmişlərdir. Allah tərəfindən seçilmişlərdir. Həqiqətən də. Biz nə qədər bu şəhidi gətirəndə bir nəfər var idi. Dedim mən Allaha nə qədər yalvardım ki, məni şəhid elə. Allah məni qəbul eləmədi. Şəhid. Qazilərimizin fəxrinə sözü. Seçilsin Allah. Mən deyirəm ki, Elyar, bu gün sənin cənnətdəki doğum günündür. Ne kadar ki Azerbaycan torpağı orada sen gitmişsin, Qarabağ torpağı orada gitmişsin. Bu torpağın üstünde gezen bütün insanlar ölen güne kadar seni kalbimizde yaşatacak. Eləcə de senin kimi diğer şehitler, oğul bala. Seni vəsiləmək üçün bizim dilimizin lüğət tərkibindeki sözler çatmaz. Elə bir qəhrəmanlıq göstermişsiniz. Vətəni, torpağı atadan, anadan, övladlardan üstün tutmuşsunuz. Ona görə də əbədi qəlbimizdə yaşayacaqsınız. Balaların həmişə adın çəkiləndə başlarını ucaq tutacaqlar. Yenə də yerin cənnətdə onsuz da nur içində yat bala. Komandir, buyur. İlyar bizim üçün
əvəz olunmaz bir insan idi. Elyar həqiqətən də bütün hərbistən, bütün kollektivin sevimlisi idi. Hər kəs tərəfindən yəni böyük hörmətə malik idi. Həm hərbi sahəsində, həm mülküdə, yəni futbol sahəsində çox bacarıqlı hərbi qurulusu idi. Bacarıqlı insan idi. Bacarığına görə, salladına görə, özünə məxsus xüsusiyyətlərinə, xasiyyətinə görə həmişə seçilirdi. Komandir heyət tərəfindən həmişə müsbət başlanırdı. Bütün komandir heyətindən, başda olan hərbi sahə komandirindən, ən axırıncı əsgərə kimi hamısının içində böyük hörmətə malik idi. Döyüşlərdə də böyük şücaət göstərdi, böyük igidlik göstərdi. Qismət biləyəmiş, atalardan ona rəhmət diləyirəm. Anam sizə, zəlaləm sizə səbir diləyirəm. Şəhid uca zirvədir. Mən dində də bunu oxuyacağım. Şəhidin şəhadətə ucalmağı anı, yəni hər kəsin alın yazısı var, qisməti var, ölüm anı var. Amma şəhidlərdə tamam fərqlidir. Şəhid şəhadətə ucaldığı zaman onun keçirdiyi həmin anda ağır hissi, ağrının insanı satması kimi yəni, olan bir hissdir, olan bir kiçik bir acıdır. İlyar zirvədədir, uca zirvədədir. Allah Teala onun yerini cənnət eləsin. Allah Teala sizə ömür versin. Onun gül balalarını xoş günlərini görəsin. İnşallah. Arzularını yerinə yetirəsin inşallah. Allah Teala.